Hazırda göy ərtəsində olduğumuz akademik Xoşbəxt Yusif Sadət tankerində son tamamlama işləri aparılır. İnşasına 2019-cu ildə başlanılan tankerin bu ilin sentyabrında təhvil verməsi planlaşdırılır. Onu da nəzərinizə çatıraq ki, bu Bakı Gəmi Qarma Zavodunda inşa olan sayca 3-cü tankerdir. Akademik Xoşbəxt Yusif Sadət tankerinin parametreleri ve texniki göstericilerine gelince uzunluğu 141, eni 16,9, bortunun hündürlüğü ise 6 metrdir. 15 nəfərlik heyetle idare olan gəmi saatte 10 UZ süratle hareket edebilecek. Xam neft ve neft məhsullarının daşınması için nəzərdə tutulan tanker 9212 kubmetrlik 6 yükçənlə malikdir. Bugüne kadar təhvil verilmiş diğer iki tankerden fərqi orasındadır ki, təkcə neft və digər mayələr deyil, həm də kimyəvi mayələr, maddələr daşınması mümkün olacaq. Və tankerin özəlliyi və üstünlüyü ondadır ki, 8900 ton tutumu var. Gəminin konsepsiyası Odessa Dəniz Mühəndisliyi Bürosu və ASKO'nun təcrübəli mütəxəssisləri ilə birgə hazırlanıb. Volga Donmax layihəsi olan gəmi maksimum yük götürmə qabiliyyəti ilə eyni adlı çaydan keçmə imkanına malikdir. Zavodda paralel olaraq Akademik Xoşbəxt Yusifzadə tankeri ilə eyni xüsusiyyətlərə malik 4-cü tankerin inşası da davam etdirilir. 2013-cü ildən indiyə dək Bakı Gəmi Qarma Zavodunda ASKO'nun sifarişi ilə 20-dən çox müxtəlif təyinatlı gəmi inşa edilib. Bu gəmilərin böyük əksəriyyəti Xəzər dənizində istismar olunur, lakin Qara dənizdə və Aralıq dənizində üzən gəmilər də var. Zavodda həmçinin gəmilərin təmiri də həyata keçirilir. Məhz 9 il müddətində həm Azərbaycana, həm də xarici şirkətlərə məxsus 200-dən çox gəmi təmir olunub. Zavodda hazırda Türkmənistana məxsus nəhəng gəminin təmiri həyata keçirilir. Əsas təyinatı dəniz qazma qurğularının və dəniz istehsalat platformalarını kəsilməz olaraq təchiz etmək üçün nəzərdə tutulub. Hal-hazır ki formasında 70 metr hündürlüyə qalxmağa qadirdir və su səthindən 70 metr hündürlüyə qədər olan platformaları dənizdə stasionar olaraq dayanıb. Daimi olarak lazım olan avadanlıqlarla ve lazım olan servislerle təchiz etmək için nəzərdə tutulmuşdur. Keçən ilin noyabrından başlanılan layihənin bu ay başa çatması planlaşdırılır. Sədaqət Süleyman, Sehrac Azadoğlu, Zaur Sultan, AzTV Xəbər.